Xəzər Media Mərkəzinin İctimaiyyətlə Əlaqələr və Əməkdaşlıq Departamentinin rəhbəri Ülkər Qasımova öz vəzifəsindən ayrılıb. Milli Az xəbər verir ki, bu barədə o, sosial şəbəkə hesabında məlumat verib. Əziz dostlar və həmkarlar, mən Xəzər Media Mərkəzindəki fəaliyyətimə fasilə vermək qərarına gəldim. Fəaliyyətim dövründə mənim Xəzərə, Xəzərin isə mənə xeyir verdiyinə əminim. Müzakirələrin fonunda olunan müqayisələr, görülən işlərin, münasibətlərin çəkisini göstərir. Yəni, müqayisələr insanın fəaliyyətinin və gördüyü işlərin tərəzisi olur. Əsas odur ki, görülən işlər, çəkilən zəhmətlər, düşünülən beyinlər, yanan ürəklər izafi xərc olmasın. Allah hər birimizin yolunu açıq etsin. Xəzər Media Mərkəzinin baş direktoru Murad Dadaşova və rəhbərlik etdiyi kollektivə gələcək fəaliyyətlərində yeni-yeni uğurlar arzu edirəm, deyə paylaşımda qeyd olunub. Xatırladaq ki, Ülkər Qasımova uzun müddət APA Holding'də çalışıb. O, Xəzər Media Mərkəzində vəzifəyə təyinat alınan qədər News24 AS saytının baş redaktoru olub.